Salam olsun izləyən hər kəsə. Növbəti məsələmiz deyir ki, üç bucağın birinci və ikinci tərəflərinin cəmi 35 sm. Deməli, üç bucağın birinci tərəfini belə işarə edirik. Birinci tərəf, ikinci tərəf, bir də üçüncü tərəf. Deyir ki, birinci və ikinci tərəflərin cəmi 35-dir. Deməli, birinci tərəf üstə gələk, ikinci tərəf bərabərdir 35. İkinci halda, ikinci və üçüncü tərəflərin cəmi 32-dir. Deməli, ikinci tərəf üstə gələk, üçüncü tərəf bərabərdir 32 sm. Sonra deyir, birinci və üçüncü tərəflərin cəmi isə 41 sm-dir. Deməli, birinci tərəf üstə gələk, üçüncü tərəf bərabərdir 41 sm. Bizdən soruşur ki, bu üç bucağın perimetri neçədir? Bir dənə üç bucaqdan söhbət gedir. Bax, bu sol tərəfdir. Bax, bu üç dənə hissədə sol tərəf. Bax, bu sol tərəf. Bunlar da sağ tərəfdir. Bax, görürük ki, əgər bunların hamısını toplasaq, bir tərəf bir dənə, bu da iki dənə. İkinci tərəf bir dənə, bu da iki dənə. Üçüncü tərəfdə bir dənə, bir də iki dənə. Deməli, bunların hamısından iki dənə alacaq. İki dənə alacaqsa, burada deməli, iki dənə perimetr. Çünki bir tərəf üstə gəl, ikinci tərəf üstə gəl, üçüncü tərəf olacaq perimetr. Yenə də birinci tərəf üstə gəl, ikinci tərəf üstə gəl, üçüncü tərəf olacaq perimetr. Deməli, biz 2 vurulsun P tapmış olaraq, əgər bunları toplasaq. Burada da neçə olacaq? 35, 32, 41. 67, bu da 41, eləyir 108, 108. Deməli, buradan alırıq ki, P bərabərdir, 108-i bölürük 2-yə, 54. Deməli, bu üç bucağın perimetri D variantı, 54 sm-ə bərabərdir. Növbəti məsələmizdə deyilir ki, üç bucağın tərəflərinin uzunluqları 2 böl, 3 böl, 4 nisbətindədir. Kiçik tərəfi böyük tərəfdən 14 sm kiçikdirsə, bu üç bucağın böyük tərəfi neçə sm-dir? Gördüyümüz kimi kiçik tərəf 2-dir, böyük tərəf də 4-dür. İndi bu 2-dir, o demək deyir ki, bu 2 sm-dir, bu da 4 sm-dir. Yəni 2-dir, ola bilər ki, bu 2-nin 2 qatı qədərdir. Yəni 4, 2 vurulsun 2, 4-dür. Onda bu da 2, 4-ün 2 qatı qədər olacaq. Həmin o, ona deyirlər mütənasibliyə əmsalı. Onda biz burada yazırıq. 2, 2, nə deyir? Burada deyir ki, kiçik tərəfi, böyük tərəfindən 14 sm kiçikdir. Deməli, bunun üstündə 14 gəlməliyik ki, çatsın böyük tərəfə, yəni 4x-ə. Buradan 2x-i keçirsək 4x-in yanına qalar 2x bərabər 14. Buradan alaraq x bərabər 7. Deməli, mütənasibliyi əmsalı 7-dir. İndi bizdən hansı tərəfi soruşurdu? Bu üç bucağın böyük tərəfini. Böyük tərəfi 4 idi və onun 7 misli də olacaqdı. 4 vurulsun 7, 28. Deməli, doğru cavabımız olur Y variantı. Növbəti məsələmizdə deyilir ki, eni 12 sm, uzunluğu 27 sm olan düz bucaqlının perimetri, düz bucaqlımı çəkirəm burada, eni 17-dir, uzunluğu 12-dir, uzunluğu isə 27-dir. Deyir, bu düz bucaqlının perimetri. Perimetri deyirsə, P bərabərdir. 27, üstə gələk 12, vur 2. Bu da bərabərdir. 7, 2, 9, 39, vur 2. Bu da bərabərdir. 32, 60, 9, 2, 18, 78. Deməli, bu düz bucaqlının perimetri 78 sm-dir. İndi oxuyuram. Deyir, perimetri bərabər tərəfli 3 bucağın perimetrinə bərabərdir. Bərabər tərəfli 3 bucaq da bilirik ki, 3 tərəfi bir-birinə bərabər olan 3 bucaqdır. Bu 3 bucağın bir tərəfi neçə sm-dir? Deməli, 78-i bölürük 3-ə bərabərdir. 7 3-ə 2 dəfə, 1 18-də 3-ə 6 dəfə. Deməli, bu 3 bucağın bir tərəfi 26 sm-dir. Doğru cavabımız olur A variantı.